Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdehu ve salatu ve selamu ala men la nebiyye ba'de hemme ba'd. Devam edirik Azer'in mevzusunu, yani Azer'in təkfiri hakkında getirdikleri şübhələr. Altıncı şübhə deyirlər ki, yani Azer'i təkfir edənlər, hüccətsiz. Deyirlər ki, el عازر قد خالف الإجماعات المحكية في تكفير المشرك ولو كان منتسبا ومخالف الإجماع كافر. Yani şüphesi bundan ibarettir ki, deyir ki, عازر yani müşriklere üzür getiren getirilendir icmalara bir muhalif olduğu için, yani müşriki tekfir etmek icmalarına bir muhalif olduğu için getirilen, hətta deyir, yəni İslam'a nisbət olunan müşrik olsa belə, yəni bu icmalar gətirilir. Bu da deyir, bu icmaya müxalif olduğu üçündür kafirdir. Yəni icmaya müxalif olub müşrik. İstir müntəsib, istir qeyri-müntəsib müşriki təkfir etməyib, o da deyir icmadır. Bu icmaya müxalif olduğu üçün olub kafir, şübhədir. Cavab olaraq deyir ki, "Ənnəhu lə yəlzəm min müxalifətil icmə, təkfiril müxalif ləhu." İcmaya muhalif olması, icmaya muhalif olması gerektirmir ki, icmaya muhalif olanı təkfir edəsən. Yani kim ki icmaya muhalif olur, bu gerekmir ki, sən icmaya muhalif olanı təkfir edəsən. Finnel bida el muhtəsə hiyə muhalifə li icma səbiq ləhə. Çünki bütün bidətlər hamısı, ondan qabaq icma olunmuş bir şeyi pozan, yeni gətirən bir şeydir. Hamısı. Bütün bidətlər necə yaranır ki? Ondan qabaq icma olur. Bu da müxalif olaraq yeni bir fikirlə gəlir. Olur bidət. Düzdür. Thümme min həmə yekunu kufra izə kənət minəl məlumi minəl dini biddarura və min həmə lə yekunu kufra. Sonra o bidətlər, hansı ki icmalara müxalif olmuşdur, içlərində eləsi var ki, o küfür növündəndir ki, dində bu zəruri bilinir. Dindən zəruri bilinəsi küfürdür. Və eləsi də var ki, küfür də deyil, girir hansı məsələlərə? Xafi məsələlərə, gizli məsələlərə, incə məsələlərə. Fəraciət məsələtü təkfir və ədəmihi ilə əmrin xaricil icmə. Demək, təkfir məsələsi qayıdır, yəni təkfirin olub-olmaması qayıdır hara? İcmadan xaric olan bir hallara, yəni icma ilə təyin olunmur bu. Və huva həl məsələ min məsəli zahirə ul xafiyyə. Yəni hansı məsələlərə girir? Yəni məsələ özü zahirdir, yoxsa xafi məsələlərdir? Yəni aşkar məsələlərdir və yaxud incə məsələlərdir? Yəni bundan aslıdır. Yəni icmadan aslı deyil. Yəni icmanın olması yəni onun təkfirini gərəkdirmir. Təkfir gərəkdirən şeylər nədir? Yenə də qayıdır zahiri və xafi məsələlərə. Və min həzə və bunlara misal məsəbəqə zikruhu min icma-i sələfi alə kufri təriki cinsil əməl. Sələfin icma etməsi, yəni cinsil əməli tərk edən kafirdir. Düzdür, keçmişdik bundan qabaq. Cinsil əməli tərk edən kafirdir, bu sələfin icmasıdır. Və bununla yanaşı, ləm yəqul əhəd qavlan sarihə fi kufri men lem yukaffirhum li muhalifati l-icma'i sabiq. Və heç kəs sələfdən açıq aşkar söz söyləməmişdir ki, kim muhalif olarsa bu icmaya, o kafir olur, təkfir olunur. Heç kəs deməmişdir bunu. Əksinə, Şeyhül İslam icma gətirir, sələfin icmasını gətirir ki, belə birisi təkfir olunmur, çünki Murciətül fuqaha deyir, yəni onların sözüdür də bu, cinsil əməli tərk edən kafir deyil. Bu kimlərin sözüdür? Murciətül fuqahanın. Və Şeyhül İslam deyir, sələfin icmasını gətirir ki, alə ədəmi kufril murciətül fuqaha. Yəni, murciətül fuqahanın təkfir olunmamasıdır. Sələfdə icmadır. Vəl qəvlü bi ədəmi kufri tərkil cinsil əməl hiyə min əşhəri bidəihim əlləti xaləfu fihə icmə sələf. Və bu da deyir, yəni, cinsül əməli tərk edənin təkfiri, təkfir olunmaması da onların ən məşhur deyir, bidətlərindəndir. Neydə ki, yəni sələfin icmasına müxalif olmuşlar. Sonra deyir ki, buna bənzər, buna yaxın olan digər icmalar var.
sahabeler ve tabiinlerden gelen, o da nedir? Namaz kılmayan, namazı tərk edilen küfrü hakkında nəql olunan icmalar, necə ki Eyyub Əs-Səxti, yəni İshak ibn Rahviyyə, Muhammed ibn Nasr Əl-Mərvazi ve qeyriləri icma nəql etmişler ki, namaz kılmayan nədir? Namazı tərk edən nədir? Kafirdir. Hətta İshak ve qeyriləri bu görüşü götürüb, deyib ki, kim təkfir etmirsə namaz kılmayanı, bu deyir, yəni murciyaların sözlərindəndir. Və məzəlik və bununla yanaşı, əsbəhə qəvlü cümhuril fuqahə min ətbəil əimmətil ərbəə, cümhuril fuqahə, fuqahanın cümhuru, çoxluğu, yəni dört imam, yəni məzhəb imamının tabiçiliyində olan alimlərin rəyidir təkfir olunmaması namaz kılmayanın səhlənkarlıqla da yəni. وَلَمْ يُكَفِّرْهُمْ أَحَدْ بِذَٰلِكَ مَا وُجُودُ نُصُوصِ شَرْئِيَّ وَأَسَالِ الْمَرْوِيَّ لَتِ تَدُولُ او تَنُصُّ عَلَى كُفْرِ تَارِكِ السَّلَةِ Ve heç kəs də sələfdən, heç kəs, onların təkfiri barisində heç düşünmədi ki, baxmayaraq, şəri naslar var idi, baxmayaraq, sahabilərdən əsərlər rəvayət olunmuşdu, hansılar ki, dəlat edir və yaxud nas olaraq bildirir ki, namaz qılmayan kafirdir. Fəulimə ənnə mənatı təkfirli isə müxalifətil icmə fəqat. Və bununla bilindi ki, təkfirin deyir nöqtəsi, təkfir nöqtəsi sadəcə icmaya müxalif olması deyil. Sadəcə icmaya müxalif olması deyil. Necə ki, İmam Nəvəvi Ravdatül Talibin kitabında buyurmuşdu, Ətləqəl İmamu Rafi'i qəvlət bi təkfiri cəhidil mücmə'i aleyh. İmam Nəvəvi düzəliş verərək Rafi'i, yəni Şafii imamlarından biridir, yəni İmam Rafi'i, ona düzəliş verərək, onun sözünə düzəliş verərək nə deyir? Deyir ki, o deyir, icma olunmuş bir şeyi inkar edəni mütləq şəkildə deyir, təkfir etdi. Yəni təkfiri burada mütləq gətirdi, qeydsiz, şərtsiz. Və leysə huva alə itləqihi, lakin bu deyir, mütləq deyil. Qeydsiz, şərtsiz deyil. Yəni, icma olmuş bir şeyi kimsə inkar edərsə, qeydsiz, şərtsiz təkfir olunmur. Yəni, İmam Nəvəvi düzəliş verir. Deyir ki, bəl, mən cəhədə mucməyən aleyhi fihi nas. Əksinə deyir, haçan təkfir olunur insan? Nə vaxt ki, icma olmuş məsələdə deyir, açıq aydın nas var. Və huva min umuril İslam zahirə. Və bu da deyir, İslam məsələlərinin aşkar məsələlərinə daxildir. Əlləti yəştəriku fihi mərifətihə əl-xavas vəl-əvam. Hansının ki bilinməsindədir, müştərəkdir. Həm avam bilir bunu, həm də xavas alimlər bilir bunu. Yəni, hamısı bilir, İslam məsələlərinin, zahiri məsələlərinə daxildir və bu barədə nas var. Həmin icma olunan şeyləri inkar edərsə, onda deyir, kafir olur. Necə ki, buna daxildir misallar, namaz, zəkat, həc, həmçinin haramlardan içki içmək, zina etmək və bu kimi. Fəhvə kafir. O zaman deyir, kafir olur. Və mən cəhədə mucmən aleyhi lə yərifuhu illəl xavas. Lakin icma olunmuş bir məsələni inkar edərsə, o icma olunmuş məsələni yalnız xavas, yəni alimlər bilər. Misal üçün nədir misalı? Yəni doğma qızı olarkən, oğlunun qızına 6-da 1-in miras verməsi barəsində İcma etmişlər alimlər. Həmçinin alimlər icma etmişlər ki, iddə müddətini gözləyən qadına nikah etmək olmaz. Yəni, bunu alimlər bilir. Düzdür. Bu alimlər arasında icmadır. Yəni, bu şeyə görə təkfir düşür. Yəni, baxmayaraq icmadır. Yox, düşmür. Çünki məsələ nədir? Zahirə deyil, xafiyyədir. Və kəmə izə əcmə əhlü əsr alə hükmü hədisə. Necə ki, həmçinin əhl-əsr, yəni həmin dövrün əhli həmin hadisə barəsində bir hökm çıxararlarsa, yəni icma edərlərsə, feləysə bir kafir. O zaman deyir, yəni onu inkar edən kafir sayılmır. Nəyə görə? Lil-uzr. Üzrü var ona görə. Bəl, yu-arraf savaba li-i'təqidəhu. Əksinə ona deyir, doğru yol deyir, örgədirlər ki, onu eytiqad etsin. Və mən cəhədə mucmən aleyhi zahiran qaldı ki, kim deyir, aşkar şeyləri icma etmiş alimlər, alimlər aşkar şeylərdə icma edərlərsə, onu inkar edər.
لا نص فيه ففي الحكم بتكفيره خلاف. Lakin orada deyir, yəni açıq-aşkar şəriətdən bir nas yoxdur, sadəcə icma var. Onun deyir təkfirində deyir ixtilaf var. Aydındır bu? Yəni zahir məsələdir. Alimlər icma ediblər, lakin açıq-aşkar şəriətdən bir nas qoymayıblar. Onun təkfirində deyir ixtilaf var. Bundan qabaq isə məsələ nə idi? Nasla zahir məsələlər təkfir olunur. İcma olmuş alimlər tərəfindən icma olmuş xafi məsələlər təkfir olunmur. Aydındır bu, İmam Nəvəvinin sözü. Sonra gətirir İbn Dəqiq Əl-Əyd rahimahullah Şərhli Umda kitabında buyurur. Əl-Məsailül İcmaiyyə icma məsələləri təratən yusxibuhə ət-təvatur. Bəzən deyir, o icma ilə yanaşı mutəvatır bildirir. Mutəvatır nədir? Çox saylı yollarla bizə gəlir çıxır o icma. Bin nəql ən sahibi şərh və həmin o təvatur, həmin o çox saylı yollar, yəni nəqildir. Şəriət tərəfindən nəqildir. Yəni şəriət sahibi tərəfindən nəqillərdir. Misal üçün kəvucubu saləh məsələn, namazın vacibliyi kimi misal üçün, yəni şəriət sahibi tərəfindən nəql var və bu nəql çox saylıdır, mutəvatirdir. Və bəzən də lə yusxibuhu ət-təvatur. Yəni nəql var, amma mutəvatir şəkildə deyil. Fəl qismul əvvəl, birinci qism icma, hansı ki mutəvatir nəqillərlə gəlib şəriət sahibindən, yəkfuru cəhiduhu, onu inkar edən kafir olur. Li müxalifətihi əl-mutəvatirə. Müxalif olduğu üçün nəyə? Mutəvatirə, icmaya yox. Mutəvatirə müxalif olduğu üçün. Lə li müxalifətihi əl-icmə. İcmaya müxalif olduğu üçün yox. Nəyə görə? Mutəvatirə müxalif olduğu üçün. İkinci qism isə lə yəkfuru bihi. Deyir, ona görə deyir, təkfir olunmur. Aydındır bu. Və hunə yuqal və burada da deyilir ki, İnnə təkfirəl yəhudi və nəsarə və müşrikin qeyrə müntəsibin Yahudi, nəsrani və İslama nisbət olunmayan müşriklərin təkfiri huva min mucmai aleyhi lezi huva min daruriyyəti din. Bunlar deyir, o icmalara daxildir ki, hansı ki dindən zəruri bilinir. Aşkar məsələdir. Yəni, Yahudi, Nəsrani və qeyri-İslama nisbət olunmayan müşriklər, bunların deyir, təkfiri hansı növə aiddir? Dindən zəruri bilinən məsələlərə aiddir. Yəni, bu icmalardandır. Və lizə, yəkfur mən lə yükəffirhum aynə. Və ona görə də müəyyənidir. Yahudi müəyyəni, Nəsrani müəyyəni, Məcusi müəyyəni. Təkfir etməyən özü təkfirə düşür. Özü kafir olur. Aydındır bu. Və əmmə bəd-ül mürtəddin qaldı ki, bəzi mürtədlər ol müşrikin il müntəsibin li millət-i İslam və yaxud İslam millətinə nisbət olunan müşriklər bəzi mürtədlər və İslam millətinə nisbət olunan müşriklər fə innəhum inkənu kuffərə bi icməl sələf baxmayaraq bunlar deyir sələfin icmasına görə kafirdilər illə ənnə əmrə təkfirihim leysə min mucmi'i aleyhi. Lakin onların təkfir olunması isə dindən zəruri bilinən icmalara daxil deyil. Dindən zəruri bilinən icmalara daxil deyil. Yahudi nəsranilər kimi. Aydındır. Bu da icmadır. Baxmayaraq sələfi icma edib bunu. Yəni, kafir olmasında. Lakin bu təkfir icma olsa belə dindən zəruri bilinən məsələlərə daxil deyil. وَاِنْ كَانَ مَا وَقَعُ ف۪يهِ مِنَ الْكُفْرِ Baxmayaraq etdikləri bu küfürdür. وَهُوَ مِنَ الْمُجْمِعَ عَلَيْهِ مِنَ الدِّينِ بِالدَّرُورَ Baxmayaraq bu deyir, onların etdiyi, yəni mürtədlərin etdiyi, İslama nisbət olunan müşriklərin etdiyi, baxmayaraq deyir, bu nədir? Dindən zəruri bilinəsi icmadır ki, kafirdilər. Lakin onları təkfir etməmək, onların təkfir etməməsi bu dindən zəruri bilinəsi icma deyil. Aydındır. Demək, burada ayrılır. Müşrikin İslama nisbət olunan müşrikin və mürtədin təkfiri, hansı ki sələf icma edib və bu dindən kafir olması, bu dindən zəruri bilinəsi məsələdir və onun təkfir olunub-olunmaması. Aydındır. Yəni, aziri. Aydındır. Yəni, birinci məsələ onun özünün küfrüdür. Yəni, hamı icma edib ki, bu müşrikdir. Hamı icma edib ki, bu mürtəddir. Və bu da dindən zəruri bilinir. Amma onu təkfir etməyən, baxmayaraq ki, onun küfründə icma var, lakin dindən zəruri bilinən icma deyil. Aydındır fərq.
Yahudi və Nəsranilər kimi. Yəni, onun təkfirində dayananların, baxmayaraq ki, küfründə icma var, lakin o icma dindən zəruri bilinəsi icma deyil. Necə ki, onların küfrü dindən zəruri bilinəsi icma idi, onların təkfiri dindən zəruri bilinəsi icma deyil. Aydındır. Burada nə qırılır? Həmin o təsəlsül, yəni silsiləvi təkfir qırılır burada. Aydındır bu. Aydın oldu. وإن كان ما وقع فيه من الكفر هو من مجمع عليه من الدين بالضرورة. Ona görə deyir ki, فَهُنَاكَ فَرْقٌ بَيْنَ الْكُفْرِ وَالتَّكْفِرِ. Burada deyir, iki şeyin arasında diqqət yetirmək lazımdır. Fərq var deyir. Küfrü ilə, müşrikin küfrü ilə və onun təkfiri arasında. Yəni, müşrikin küfrü, hansı ki, İslama nisbət olunan və yaxud mürtəd, İslama nisbət olunan müşrik və yaxud hansısa nəqdlə, İslamı pozan şeylərlə mürtəd olan, bu özü küfür olmasında sələf icma edib və bu dindən zəruri bilinir ki, yəni bu şirkdir, bunu edəndə müşrikdir, hə? Misal üçün, düzdür. Lakin onun təkfirində dayanıb dayanmamaq, baxmayaraq bu da icmadır, sələfin icmasıdır ki, təkfir olunmalıdır, lakin nədir? Dindən zəruri bilinəsi məsələ deyil. Fələ yəlzəm min qonin nəqid min məlum minə dini biddarura ənəhu nəqidun ən yəkunu təkfir mən vaqa'a fihi minəl məlum minə dini biddarura. Demək, aralarında nə yoxdur? Tələzum, bir-birini gərəkdirmir. Yəni, gərəkmir ki, bir şey dindən zəruri bilinir, yəni onun küfrü, onun təkfiri də dindən zəruri bilinsin. Aydındır. Aydındır bu iki məsələnin arasında fərq. Sonra gəlir növbəti şübhə. O da demələridir ki, Mən ləm yükəffir el-kəfir, yəkfuru li ənəhu səmmə el-kufrə İsləmə. Kim kafirə kafir demirsə, özü kafir olur. O səbəbdən ki, şübhə nədir? O səbəbdən ki, səmmə el-kufrə İsləmə. Küfrə İslam adı verdi ona görə. Yəni, filan kəs kafirdir. Sən onu təkfir etmədin, özün kafir oldu. Niyə? Səbəb nədir? Çünki sən küfrə İslam adı verdin. Bu, bunların şübhəsidir. Cavab olaraq deyirik ki, ənə fi həzə təfsil. Burada deyir, təfsilat var. Fəmən səmməl kufra isləmən bimənə ənəu həkəmə alə əfəlihim şirkiyə min duayı qeyrilləhi və istiqasə bi əhlil quburi və nəhvihə ənəhə minəl isləm fəhunə yəkfuru lə kəramətəl cəhlihi bit tavhid. Yəni, burada fərq var, təfsilat var. Deyir ki, misal üçün, kim küfrü İslam adlandırarsa, o mənada ki, şirki feyllərə, hansı ki, Allahdan qeyrisinə çağırmaqdır, dua etməkdir, istiqas etməkdir, qəbirpərəstlər, qəbirlərə ibadət etməkdir, bu kimi şeylərə İslam adı verərsə ki, yəni bu İslamdandır, bu İslam əməlindəndir, o zaman deyir, o deyir, kafir olur və heç bir hörməti də yoxdur tohidi bilmədiyi üçün, tohiddə cahil olduğu üçün heç bir hörmət də yoxdur ona. Yəni, bu kafirdir. Yəni, adam deyir ki, istiqasa, Allahdan başqasına dua etmək, istiqasa etmək, qəbirpərəstlik etmək nədir? İslamdır, İslamdandır. O deyir, küfrü İslam adlandırmışdır. Aydındır. Bu zaman deyir, yəni, o söz haqlıdır. O men kənil məqsud ənə mən ləm yəkfur, yükəffir bədəhum, yəlzən minhu ənəhu yüsəmməl küfr isləmən. Qaldı ki, məqsəd bəziləri, yəni, onlardan kimisə təkfir etmirlərsə, bunu adını qoyasan ki, bu küfrə İslam adı verdi. Burada deyir, arasında deyir, tələzim yoxdur. Yəni, bir-birini gərəkdirmir. لِأَنَّهُ اِنَّمَ وَصَفَ بِالْإِسْلَمِ شَخْص Çünki o deyir, İslamla şəxsi vəsf etmişdi. Yəni, bir şəxsə demişdi ki, bu müsəlmandır, İslamdır. Yəni, dini yox. Yəni, şəxsə müsəlman demək, bir də var dinə İslam demək. Aydındır. Yəni, deyir ki, bu adam müsəlmandır, lakin onun etdiyi şirkdən də uzaqdır. Hə? Yəni, bu kəs gərəkmir ki, küfrə İslam adı versin. Gərəkmir burada ki, həmin adam küfrə İslam adı verib. Aydındır. Deyir ki, bu adam müsəlmandır, lakin etdiyi şirkdir. Burada gərəkmir ki, o küfrə İslam adı versin. Necə ki, Şeyx Əbu Buteyn öz risaləsində buyurur, yəni kimlərə dəddi? Əlləzi yəzuru sahibəhu bil cəhli və ləzi lə yəvzə. Haçan deyir, cahil üzürlü olur, haçan üzürlü olmur, yəni
Durur saniyədə mövcuddur bu risalə. Orada deyir, yəni əks olaraq cavab deyir onlara. Deyir ki, bəzilər deyirlər ki, "Ənnə mən kəfərə müslimən yəkfuru ləənnəhu səmməl İslam kufra." Kim bir müsəlmanı təkfir edirsə, o özü də kafir olur. Yəni, onların şübhələrini gətirir. Əbu Buteyn, rahiməhullah, necd alimlərindəndir. Kimlərin? Qəbirpərəstlərin şübhələrindən gətirir ki, bax, siz müsəlmanları təkfir edirsiniz. Hə? Yəni, quburlər qəst edir. Siz müsəlmanları təkfir edirsiniz və o özünüz də kafir olursunuz. Niyə kafir olursunuz? Çünki siz İslam'a küfr adı verirsiniz. Necə ki, bayaq əksin dedik, küfrə İslam adı vermək. Bunlar da bizə onu deyirlər ki, yəni siz də İslam'a küfr adı verirsiniz. Cavab deyir, şeyh cavab olaraq deyir, لَأَنَّهُ اِنَّمَ وَصَفَ بِالْكُفْرِ شَخْصِ لَا دِينَ. Burada deyir, yəni şəxsidir küfrlə vəsfləndirdi, deyir. Dini yox, İslam dinini yox. فَنَفَ عَنْهُ قَوْنَهُ عَلَى دِينِ الْإِسْلَامِ. Yəni, bildirdi ki, bu adam heç İslam dinində deyil. Bu, İslam'a küfr adı vermədi. Bu, şəxsə küfr adı verdi. Aydındır. فَلَا يَكْفُرُ بِهَذَا الْقَوْلِ. Ona görə də bu səbəbdən deyir, yəni kafir sayılmır. وَإِنَّمَا يُعَذَّرُ بِهَذَا السَّبِّ الْفَاحِشِ بِمَا يَلِيقُ بِهِ وَيَلْزَمْ عَلَى مَا قَالُوهُ. Yəni hətta belə səhv olsa, bir adam səhvən bir müsəlmanı təkfir edirsə, o zaman İslam'a küfr adı vermiş sayılmır. Şəxsə küfr adı vermiş sayılır. Düzdür? Onu həmin o İslamdan ayırmış sayılır. O deyir, yəni o etdiyinə görə əgər səhv edibsə, cəzalanmalıdır. Hə? Öz cəzası var, o öz yerində. Lakin təkfir olunmur, söhbət ondan gelir. Yoxsa ki, bunların dediyindən elə çıxır ki, mən qaləli abidin yə fəsik kəfər. Kim abidə fasik deyərsə, kafir olur. Çünki bu da deyir, yəni ibadəti fisq adlandırdı. Kim bir abidə fasik deyərsə, o da deyir, kafir olur, elə çıxır ki, o da kafir olur. Çünki ibadətə fisq adı verdi. Əslində ibadətə verməmişdi, şəxsə vermişdi. Düzdür? وَلَا أَحْسَبُ أَحَدْ يَقُولُهُ. Hesab etmirəm ki, kimsə belə ağılda ola, kimsə belə deyə. Düzdür? Necə ki, deyir, abidə fasiq adı verəndə o deməkdir ki, ibadətə fisq adı vermək. Eləcə deyir, bu məsələdə də belə eynidir, deyir. Kim bir müsəlmanı təkfir edirsə, o deməkdir ki, İslam'a küfr adı vermişdir. Aydındır, şəxsə vermişdir. وَإِنَّمَا يُرِيدُ أَنَّكَ تَفْسُقُ وَتَفْعَلُ مَعَ عِبَادَتِكَ مَا هُوَ فِسْقٍ. Yəni, mənası yalnız odur ki, yəni sən etdiyin bu feillə fasiq olursan, baxmayaraq ibadət də edirsən, amma bu etdiyin fiskə görə fasiq sayılırsan. Aydındır, ibadətifə görə yox. Eyni də bu məsələ. وَيُقَالْ هُنَا اَيْدَنْ يَلْزَمْ عَلَى قَوْلِهِمْ اِنَّ مَنْ قَالَ لِفَاسِقِيَا مُؤْمِنْ كَفَرْ. Eyni də yəni deyilir ki, kim deyərsə ki, bir fasiqə, ey mömin, o da deyir, kafir çıxır da, sizin dediyinizə görə. Kim bir fasiqə mömin deyərsə, o da deyir, kafir çıxır. لِأَنَّهُ سَمَّ الْفِسْقِ اِيمَانًا. Çünki o da deyir, fiski iman adlandırdı. وَلَا أَحْسَبُ أَحَدْ يَقُولُهُ. Mən də hesab etmirəm kimsə belə zəndə olsun, fikirdə olsun. Xüsusən də ki, اَنَّ تَسْمِيَتَ الْفَاسِقِ مُؤْمِنَ مِنْ بِدَعِ الْمُرْجِيَ. Xüsusən də ki, bu deyir, yəni bu bidət murcaların bidətindən də düzdür. Kim onları təkfir edib bu şeyə görə ki? Hə? Kim təkfir edib murcaları? Fasiqə mömin adı verməyinə görə. Heç kəs. Düzdür. وَلَا هَذِ يَلْزَمُهُ اَيْنَنْ تَكْفِرُ كُلْ مَنْ كَفَّرَ الْمُسْلِمَ مُتَأَوِّلَ. Həmçinin buradan gərəkir ki, hər o kəs ki, yozumla, təvillə bir müsəlmanı təkfir edərsə, necə ki, Ömər ibn-əl-Xattab Xatib ibn-i Bəltəni təkfir etmişdi yozaraq, mütəvvil, təvil edərək. Yəni, onda elə çıxır ki, o da yəni, İslamı küfr adlandırmışdı. Aydındır. Və kəzəlik yüqal ixtələfəl uləmə fi məvani minət təkfir. Və eyni də deyilir ki, alimlər təkfirin maniələrində ixtilaf etmişdilər. Yəni, alimlər məvanilərdə ixtilaf etmişdilər. Fəmən rəəh məniyən və ləm yükəffir bihi əl-müşrikə kəs-sukri məsələn. Ləm yükəffirhu əhəd minəl-uləmə. Kim misal üçün,
hansısa bir məsələni maniyə görüb və o səbəbdən də müşriki təkfir etməyib, misal üçün sıxır nədir? İçkili olması. Hə? O səbəbdən həmin alimi kim təkfir edib ki? Lənnəhu cəhilə həqiqətil İslam və cəhilə şirk İslami. Kim ona deyib ki, bu İslamın həqiqətində cahildir? Bu şirki İslam adı verib. Kim deyib ki ona? Maniyədə iştihad edib, səhv edib. Hə? Ona görə kimsə onu təkfir edib, kimsə deyib ki, bu İslam həqiqətindən cahildir, bu şirki İslam adı verib, heç kəs. Lənnəhu ləm yəhkum aleyhi bil İslam, ləəcli şirkihi, çünki dir, o dir, ona dir İslam hökmünü şirk etdiyinə görə verməmişdi. Aydındır, maniyəsinə görə, nəyə görə vermişdi? Maniyəsinə görə. Yəni, o şirk etdiyinə görə ona İslam adı verilməmişdi. İnnəmə limə azhərə minəl İsləmi, nəyə görə İslam adı vermişdi? Çünki İslamdan nəyə ki izhar etmişdi, o səbəbdən ona İslam adı vermişdi və üzrxahlıq etmişdi şirkini hansısa bir, yəni şəri maniyə ilə. Aydındır. Və kəzəlikə l-həl fi mən azzara bil cəhil və inkəni dallən. Və eyni də kim ki başqa maniyəni götürüb, cahillik maniyəsini tətbiq edib şirk mövzusuna. Eyni də aiddir buna. Yəni, biri sukur maniyəsini götürüb. Sukur nədir? İçkili olmaq. İçkili olmasını tətbiq edib, kimsə içkili halında şirk edibsə demir ona müşrik. Bu, məyər, İslam'a şirkə İslam adı verdi, yox. Yəni, İslamı verdi, ondan zahir olan halına görə, şirk hökmü də vermədi, onda maniyə olduğuna görə, düzdür. Eyni də başqa birisi o maniyələrə salıb üzr, cahili üzrdü. Cahili üzrünü salıb müşrik maniyələr, müşrikə aid olan maniyələrə də. Düzdür. Fəinkəni dallən fi uzrihi, baxmayaraq öz göt gətirdiyi üzründə azmış olsa da, yəni zəlalətdə olsa da belə, çünki bu mötəbər üzr deyil böyük şirkdə. Hə? Cahili mötəbər üzr deyil böyük şirkdə. Baxmayaraq bu məsələdə azsa da, ki gətirib bu da bu maniyəni. Walakinnahu lam yusammihi musliman li shirkihi. Lakin o deyir şirk etdiyinə görə onu müsəlman adlandırmır axı. Ondan İslam izhar etdiyinə görə müsəlman adlandırır və onun şirkini isə yozur nəyə? Cahillik üzrünə. Aydındır? Aydındır bu? Və şirkinə görə də şirkini də küfr adlandırır. Aydındır bu. Bəl zannahu ennel cəhlə məni minil lühuqi ismi şirki bihi məl kufri bi fiilihi. Zənn edir ki, o cahillik maniyədir. Şirk adını ona yapışdırmağa maniyədir. Onunla yanaşı, onun etdiyinə də küfr edir. Etdiyi şirkə də küfr edir, inkar edir. Aydındır. Və yəlzəmuhum eydan ən lə yəqifu əndə təkfiril azəri bi hüccət ənəhu səmmə şirk İsləmə. Və yenə də onlara yəni, gərəkəndir ki, hər o təkbidən şirkdə deyil ki, lüboy hər bir İslamdan çıxaran nəqid İslamı pozacaq şeydə neynəsinlər? Bu qaydanı tətbiq eləsinlər. Yəni, hər İslamdan çıxaran şey şərtlərə, maniyələrə qayıtmır ki, elələri var, elə küfür növləri var ki, xafi məsələlərə girir və orada şərtlər və maniyələr olmalıdır, düzdür. Və əgər bir adam o şərtsiz, maniyəsiz onu təkfir etmirsə, o gərəkir ki, bu da İslama küfür adı verir. Aydındır. Bu da batildir. Aydındır bu. Bu şübhənin cavabı da aydındır. Ondan sonra gəlir növbəti şübhə. Bu ilə də kifayətlənir, axırıncı şübhə ilə. Yəni, bugünkü. 8-ci. İstidləl bin nüqulul uləmə fi təkfir mən ləm yükəfir gulətəl gulət minəl bətiniyə və l-hüliyə və tihədiyə və mudəyi nubuva və nəhvihim min mən əcməl muslimunə kulluhum sünnihim və bid'ihim alə təkfirihim. Yəni, şübhə bundan ibarətdir ki, yəni biz birinci dərsdə, yəni bu kitabın birinci dərsində qeyd etmişdik, yəni kafirlərin növlərini, əsli kafir var idi, münafiqlər var idi, sonra gulatul gulat var idi, bir də ki, dördüncü qism hansı ki, onun azirindən danışırıq. Hə? Həmin gulatul gulat kafirlər, İslama nisbət olunan hansılar idi? Peyğəmbərliyi iddia edənlər və s. bu kimi. Yəni, burada deyir ki, onlar, yəni, şübhə gətirənlər, alimlərin bu nəqillərini gətirirlər bizim nəzərdə tutduğumuz mövzuya. Yəni, qulatul qulatı gətirirlər qulatların mövzusuna.
qarışdırırlar. Hə? Yəni, hansılar ki, alimlər birbaşa təkfir ediblər və onları təkfir etməyənlər də təkfir ediblər. O mövzu başqa mövzuydu. Dedik ki, o üçüncü qism idi və biz danışdığımız isə dördüncü qismdir. Aydındır. Hansılar idi? Onlar batinilər, hülülilər, ittihadi, peyğəmbərlik iddia edənlər və s. hansında ki, müsəlmanlar icma etmişdilər. Hətta sünnisi də, bidətçisi də icma etmişdi ki, bu adamlar kafirdir. Və heç kəs onların küfründə şəkk etməmişdi. Və onları təkfir etməyənin özünü təkfir etmişdilər. Yəni, üzrxahlıq etməmişlər. Batiniyalar kimlərdir? Yəni, rafizi, sufi firqələrindəndir batiniyalar. Yəni, küfürləri şiddətlidir. Hüluliyyə, ittihadiyyə, vəhdətül vücud əqdəsidir. Yəni, sufilərdən gəlib. Həmçinin peyğəmbərliyi iddia edən. Yəni, bunlar küfründə şədid, şiddətli olanlardır. Hansında ki, heç bidətçi də belə durmayıb təkfirində. Aydındır. Və cavab olaraq deyirik ki, yəni, o nəqillər ki, gətirirlər bu mövzuya, arasında fərq qoymamaq özü nədir? Batildir. Və bunun səbəbini də burada izah edəcək. Cavab olaraq deyir ki, ənnə həzgil məsələ isət min mən nəhnu fihi. Bu məsələ deyir, yəni biz durduğumuz məsələ deyil. Biz durduğumuz məsələ bir İslama nisbət olunan müşrikin təkfirində durub-durmamasındadır, azırındadır. Hə? Yəni o birbaşa təkfir olunur azır, yoxsa ona hüccət qaldırılmalıdır. Aydındır. Yəni bu əsl dindir, yoxsa ləzim dindir. وقد بينت ذلك في مقدمة الرسالة عند أقسام الكفار bunu deyir, yəni bayaq dediyimiz kimi bu risalənin müqəddiməsində kafirləri qismlərə bölərək deyir, qeyd etmişdim. وذكرت أن هذا القسم له حكم خاص və qeyd etmişdim ki bu qism kafirlərin xas hökmü var alimlər tərəfindən. ومن الخطأ في التأصيل والزلل في التنزيل استدلال بالنقول والعلماء في هذا القسم على غيره من الأقسام və deyir, yəni Üsulda deyir, xətalardandır ki, dəlil gətirmənin düzgün yerini otuzdurmamasındandır ki, alimlərin bu qism kafirlər barəsində danışdıqlarını gətirməsi bizim mövzumuza. Yəni, arasında fərq qoymaması. Yəni, bu üsulda deyir, yəni, nədir? Səhvdir, deyir. Fəhuva kəmən yəstədildi bu bənzir nəyə? فهو كمن يستدل بالنقول العلماء في حكم من لم يكفر اليهود والنصارى على كل من لم يكفر يكفر أي مرتد. Bu bənzirdir nəyə? Yəni alimlər fərq qoyublar təbii ki, Yahudini təkfir etmək, Nəsranini təkfir etməsi ilə bir mürtədin təkfir etməsi arasında fərq var. Yəni ittifaq olaraq var. Fərq var. Yahudinin Nəsraninin təkfiri ilə sıradan bir mürtədin təkfiri arasında fərq var. Mürtədin təkfirində iştihad ola bilər, düzdür, hər hansı bir mürtədin təkfirində iştihad ola bilər. Amma Yahudi və Nəsrani təkfirində iştihad var, yoxdur. Deməli, aralarında fərq var, fərq var. Bu, deyir, bənzir, deyir, o fərqi qoymamağa. Yəni, qulatul qulatla qulat arasında fərq qoymursansa, bənzirsən nəyə? Bənzirsən Yahudi və Nəsranini təkfir edən və mürtədi təkfir edəni eyni tutana. Aydındır. Hansı ki, alimlər arasında bir fərq qoyublar. Həmçinin bənziyirsən nəyə? Başqa bir bəsit misalla. Kiçik pozuntunu böyük pozuntuya gətirmək. Yəni, qusul, hansı ki, qusulu vadar edir, hansı ki, dəstəmazı vadar edir, o məsələni gətirirsən qusulu vadar edən mövzuya. Aydındır. İkisi də pozandır. Hə? Lakin aralarında fərq var. Birinin hökmü ilə, obrusunun hökmü arasında fərq var. Düzdür. Yəni, dəstəmazı pozan öz hökmləri var, qüsulu pozan öz hökmləri var. Və sən bunların arasına fərq qoymursan, eyniləşdirirsənsə, bu hökmləri yəni birləşdirirsən. Aydındır bu misal. Və deyir ki, bəl nüqulətuhum və təəlilətuhum tədul alə xüsusiyyə həzəl qism minəl müntəsibinə li şiddəti küfrihim və zuhur hükmihim beynəl muslimin uləməihim və avamihim. Və alimlərin deyir, o nəqilləri gətirmələri, orada qeydlərinin aparılması bildirir bizə ki, orada yəni xüsusiyyət var. Yəni bu kimi kafirlərin, yəni hansı ki, bunlar da İslama nisbət olunurlar, təkfiri, şiddətli küfür olduğuna görə də onlarda və müsəlmanların arasında, bütün müsəlmanların arasında bu hökmünün aşkar olmasına görədir. Yəni, bunu alimlər də bilir, avamlar da bilir ki, kim özünü
Peyğəmbər iddia edərsə, misal üçün, yəni, la ilahe illallah desə, Muhammed Resulullah desə, namaz qılsa, oruç tutsa, zəkat versə, desə ki, mən də Allahın elçisiyəm, yəni bunu alim də bilir, avam da bilir kafir olmasını, düzdür? Baxmayaraq özünü İslam'a nisbət edir, amma avam da bilir bunu ki, bu kafirdir və onu təkfir etməyən də kafirdir. Aydındır. Bunu avam da bilir. Ona görə, yəni bu qeydlər, alimlər xüsusi qeyd ediblər bunları. Bu növ kafirləri, hansı ki, İslam'a nisbət olunurlar. Bəl nassu alə ənnə kufruhum əşəddu min kufril yahudu və nəsara. Hətta nass olaraq bildiriblər ki, onların küfrü yahudu və nəsranların küfründən də betərdir. Daha şiddətlidir. Və ennəhum lə yu'minunu bi ərkənil iməni və l-İsləm. Və bildiriblər ki, onlar deyir, heç imanın rükunlarına, İslamın rükunlarına belə iman etməmişlər. Yəni, bunlar kimlərdir? Batiniyalardır, ittihadiyalardır, hüluliyalardır. Onlar soruşanda İslamın rükunları qəbul etmirlər. Soruşanda İslamın rükunları qəbul etmirlər. Heç bunlara da iman etməyiblər. Aydındır. Deyir ki, bu kimə aiddir? Avama aiddir. Yəni, insan yəqinə çatanda ona namaz, zəkat heç nə boynuna düşmür. Düzdür, var belə bizim. Batiniyalar deyirlər ki, o avamların işidir ki, namaz qılsın, zəkat versin, oruç tutsun, həcc etsin, mələklərə iman etsin, rəsullara iman etsin, kitablara iman etsin. Bu batiniyaların əqidəsidir. Hamı bilir, yəni, bu, əgər bilirsənsə batiniyanın əqidəsini, bilirsən onun küfrü aşkardır, aydındır. Və deyirsən, indi subhanallah, deməli, sənin üçün bu şiddətli bir şeydir. Yəni, hər bir mömin bunu bilir ki, yəni, bu küfür, yola verilməz küfürdür. Batiniyaların da eytiqadına görə namaz sənə görə namazdır. Yəni, səcdə etməkdir, rükü etməkdir. Mənə görə filan imamın nə bilim neyidir. Və belə batiniya, ona görə batiniya da deyir, bunun batini mənası var. Biz bunu aşkar eləmişik. Amma avamlar qoy ibadətlərini eləsinlər. Bizə aid deyil. Yəni, bu qisim özlərini İslam'a nisbət edən bu qisim şiddətli küfrünlə tanınır deyə alimlər olaraq xüsusi hökmlə yanaşır. Və necəmi uləməl firq və uləmə min kulli məzəhib. Bütün firqələrdən, bütün məzhəblərdən olan alimlər hamısı, bidətçi, sünnisi, hamısı. Qad nassu alə kufrihim min qeyri xiləfin beynəhum. Onların küfründən nass olaraq qeyd ediblər, heç bir ixtilaf olmadan aralarında. Və ləm yu'ziruhum bitəvili və lə bi qeyrihi. Və onların o yozumlarına görə və qeyri maniyələrinə görə onları üzr haqlıq etməyiblər. Yəni, onlara heç bir şey üzr haqlı deyil. Və bi həzgi davabit və l-qarayn yətəbəyyənu l-fərqu beynə həzəl qəsim. Və budur qaydalarla, budur əlamətlərlə, bu qismin arasındakı ilə biz qəst etdiyimiz qismin arasında olan fərqdir ortalığa çıxır. Və l-qismu ləzi nəhnu fihi, biz deyir, qeyd etdiyimiz, biz gətirdiyimiz bu risalədə, yəni müntəsib İslam'a nisbət olunan kafirlərin qismi, hansılardır? Hansılar ki, imanın rükunlarına iman edib. İslamın rükunlarına iman edib. Yəni, bu adam deyir ki, iman Allaha imandır, mələklərinə imandır, rəsullarına imandır, kitablarına imandır, axirət gününə imandır, qədərə imandır. Sonra gedir, şirk edir. Aydındır. Həmçinin İslamın rükunlarını qəbul edəndir. Namazını qılır, orucunu tutur, zəkatını verir. Amma sonra gedir, nə inir? Şirk edir. Həmçinin iman edir ki, Allah ribanı haram edib, Allah içkini haram edib, Muhammed sallallahu aleyhi ve sellem xatimin nəbiyyindir, iman edib, düzdür. Çünki demək, bunların deyir, təkfir məsələsi bütün avam müsəlmanlar içində deyir, aşkar deyil. Kimi bilir, kimi bilmir, düzdür. Bunun iman etdiyinə görə bu şeylərə, bunun təkfir olunması hamıya aşkar deyil, bütün müsəlmanlara aşkar deyil. Və kəsir min uləməyihim, hətta heç bir çox alimlərə belə aşkar deyil. Yəni, müsəlmanların bir çox alimlərinə belə aşkar deyil. Hansı alimlər? Müsəlmanların dedi. Sələflərin yox, ümumən müsəlmanların içində bidətçi alimlər də girir. Aydındır. Yəni, bir çox alimlər heç bundan agah deyil. Ki, bunlar təkfir olunur, yoxsa yox. Şirk eləyən. Aydındır. Və ləm tətəzafəru nusus və nüqulət və l-icmiəti sahihə sarihə və o deyir, naslar, o nəqillər, o icmalar, aşkar olan o icmalar onların təkfiri barəsində, müşriklərin təkfiri barəsində üzə qalxa bilməyib, ortalığa çıxa bilməyib ki,
Hamı bunu bir gözlə baxsın. Hamı buna bir gözlə baxsın. Və ennəhu lə uzrə ləhum bi təvil vəl cəhil. Ki hamı onu elə görsün ki, burada təvil, cahillik üzr deyil. Hamı bunu belə görə bilmir. Düzdür. Fələysə minəl ədli bədə həzə cu'luhumə fi qismin vahidin və hukmin vahidin. Sonra da deyir, ədalətdən sayılmaz ki, bu qismdən bundan qabaq qeyd etdiyimiz qismi eyni tutaq və hökmünü də eyni edək. Əni, min heysu hukm mən ləm yukəffirhum, yəni hökm hansı itibarən, yəni kimlər ki bunu təkfir etmir və kimlər ki bubursunu təkfir etmir. Bunların hökmlərini eyni tutaq. Aydındır, azirlərin hökmlərini eyni tutaq. Yəni, birinci azir üzrlü deyil. İkinci azir isə ona hüccət qaldırılmalıdır. Aydındır bu. Yəni, hansı eyni tutulmur? Fəl-əvvəl mən ləm yukəffir yəkfuru bədəl beyəni və tarif. Birinci qisim, əgər təkfir etmirsə, ona deyir, haqq çatdırılandan sonra deyir, təkfir olunur. Haqq çatdırılan nədir? Hüccət çatdırılandan sonra təkfir olunur. Çünki məsələ nədir? Zahiradır. İkinci qisim isə, əgər təkfir etmirsə, ona deyir, hüccəti fəhm etdirəndən sonra, ondan şübhəni qaldırandan sonra deyir, təkfir olunur. Çünki məsələ nədir? Xəfiyyədir. Aydındır. Və min mənqulət əl-uləmə ləti tuxassizu həzgi təvaif bi azimi cərəmihə və bi kufri mən ləm yukəffirhə məyyəli. Sonra deyir, alimlərin nəqilləri, hansı ki dediyimizi təsdiqləyir, bildirir ki, yəni bu qism şiddətli küfür olduğu üçün onda təkfir olunur, yəni xüsusi olaraq. Alimlərin nəqilləri gətirir. Birinci nəqil, Qadı İyyət Şifə kitabında buyurur: "Vaqad əhraqa Ali ibn Əbi Talib radiyallahu anhu men iddə lehu al-ilahiyyə və qad qatala Abdülmalik ibn Mervan al-Haris al-Mutanabbi və salabahu və fə'ala zəlik qeyru vahid min al-xulafa'i vəl-muluk bi əşbahihim və əcməl uləma vaqtahum ala savab fi'lihim vəl-muxalif fi zəlikə men kaffarahum kafir. Men lam yukaffirhum kafir." Demək deyir ki, Qadı İyyət Şifə kitabında Əli radiyallahu anhu kim ki onda ilahiyyət iddia etmişdi, ilahi deyirdi, yəni ilah deyirdi ona, onlar nə edirdi? Yandırdı. Abdülmelik ibn Mervan Haris el-Mutanabbini çarmıxa çəkib öldürdü. Kimdir Haris el-Mutanabbi? Özünə peyğəmbər deyən. Və fə'alə zəlikə qeyru vahid minəl xuləfə vəl-muluk bi əşbəhihim. Və bunu bir çox deyir xəlifələr, patşaqlar bu kimi edənlərlə deyir, onları da yəni o cürlə yəni cəzalandırdılar, öldürdülər və alimlər də onlardan deyir, yəni və əcməl uləmə vaqtihim öz vaxtlarının, öz dövrlərinin imamları da icma etmişdir ki, etdikləri bu şey doğrudur. Və müxalif olan da təkfir etməyən də kafirdir. Yəni öz dövründə kim ki, misal üçün bax filan kəs peyğəmbərlik iddia edir. Yəni onu hansısa xəlifə çarmıxa çəkib öldürürdüsə, alimlər də həmin dövrdə icma edirdilər bunun kafir olmasında, onu doğru etməsində və onu təkfir etməyən də kafir olurdu. Aydındır. Bunu Qadiyyət Şifə kitabında bildirir. Həmçinin İbn Teymiyyə rahiməhullah Sarimül Məslul kitabında deyir ki, Əmmə mən iqtərana bi səbbihi dəvə ənnə aliyyən iləhun əv ənnəhu kənəhu nəbi və innəmə qalətə Cibrilu fi risalə fəhəzə lə şəkkə fi kufrihi bəllə şəkkə fi kufri mən təvəqqəfə fi təkfirihi. İbn Teymi rahiməhullah deyir ki, lakin qaldı ki, o kəs ki, kim ki deyir, yəni sahabələri söyməklə yanaşı, iddia edir ki, Əli ilahdır. Rafizlərdə, hə? Və deyir, yəni əslində deyir, peyğəmbər olmalı idi. Cəbrail əleyhissalam səhv edib risaləni başqasına verib. Bu adamın deyir, küfründə deyir, şək yoxdur. Bəl lə şəkkə fi kufri mən təvəqqəfə fi təkfiri. Hətta onun küfründə dayananın deyir, küfründə də şək yoxdur. Onun küfründə dayananın, onu təkfir etməyənin küfründə də şək yoxdur deyir. İbn Teymiyyə deyir. Yəni Rafizinin bu formasının təkfir olunmamasında, yəni onun kafir təkfir etməyənin kafir sayılmasında da belə şək yoxdur. Aydındır. Sonra İbn Teymiyyə Minhecü's-Sunnə kitabında
Batiniyaların qulatları barəsində danışır. 3-cü cild 209-cu səhifədə deyir ki, Kəlqaliyə əlləzin yəddəuna el-iləhiyyətəhu minən nusayriyə və qeyrihim. Əli barəsində, yəni onun ilah olması barəsində deyir, iddia edən nusayrilər və qeyriləri, yəni bu qulatlar kimi, İsmailiyyə, yəni bunlar hamısı rafizi qollarıdır. Yəni rafizlikdə, yəni rafizlərin yəni şiddətli formalarıdır. Mülahidəllezina hum şerrun nusayriyye. Nusayriyyaların yəni ən şərliləridir İsmailiyyalar. Və kəğulatəllezina yeddəun nubuvvatahu və odir qulatlar ki, hansılar ki əlinindir peyğəmbər olmasını iddia edirlər. Finna haula kuffar murtaddun. Bunlar deyir hamısı kafir mürtədlərdir. Kəffərahum kufruhum billahi və rasulihi zahirun. Onların deyir Allah və rəsuluna deyir küfridir. O qədər aşkardır ki, la yakhfa ala alimin bi dinil islam. İslam dini barəsində bilənədir gizli qala bilməz. Femen i'taqada fi basharil ilahiyye o i'taqada ba'd Muhammad sallallahu alayhi ve sellem nabiyyan wa annahu lam yakun nabiyya bel kana ali huwa an-nabi dunahu inma ghalata jibril fehazi al-maqalat wa nahwaha mimma yazharu kufru ahliha limen yarif al-islam adna ma'rifa. Ve kimdir eytiqad edərsə ki, bəşəriyyətdən kimsə ilahdır. Və yaxud eytiqad edərsə ki, Muhammed sallallahu aleyhi ve sellemdən sonra peyğəmbər var. Və yaxud iddia edərsə ki, eytiqad edərsə ki, peyğəmbər sallallahu aleyhi ve sellem peyğəmbər olmayıb, əli olub peyğəmbər, Cəbrail aleyhisselam səhv edib, bu kimidir sözləri deyən, bu və bu kimi sözləri deyən, mimmen yazharu kufru ehlihi ehliha bunun küfrüdür o qədərdir aşkardır ki yəni İslam dinini azacıq biləndir bunu bilir hətta yəni azacıq İslam dinindən başı çıxan artıq bilir bunu və məna qəulihim sonra deməsi ki qeyd edir yəni müəllif qeyd edir burada ki bir bəşərə ilahi vəsfi vermək yəni ilahiyyətdə onu eytiqad etmək, yəni ilahlaşdırmaq da belə deyək. Hə? Bu sözün mənası ona gəlmir ki, yəni bütpərəstlər eləyirlər, quburilər eləyirlər, hansısa övliyanı ilahlaşdırıblar ki, gedir ondan istəyir, şəfayət istəyir məsəl üçün. Hə? Bu, buna aidiyyəti yoxdur. Hansı ilahlıqdan söhbət gedir? Deyir ki, idarə edən budur, yaradan budur, ruzu verən budur. Aydındır, çünki onlar əli barəsində bu cür nə eytiqatda idilər. İdarə eləyən, yaradan, ruzu verən odur. Aydındır bu. Ona görə deyir ki, Fəqəd cəfi bədr rivayət, bəzi rivayətlərdə gəlir ki, Ənəhu qiləli Ali hunək, Əli radiyallahu deyilmişdi ki, yəddəun ənəkə Rabbu. Onlar iddia edirlər ki, sən onların Rəbbisən. Əli radiyallahu çağırır onları, Və deyir onlara, vəy iləkum, mə təqulun, vay olsun halınıza, nə deyirsiniz? Fəqalu əntə Rabbuna və xaliquna və raziquna. Sən bizim Rəbbimizsən, sən bizim yaradanımızsan, sən bizi ruzlandıransan. Yəni, bu ilahlıqdan söhbət gedir. Fəstətəbəhum əbu fəəbu fəqatələhum. Tövbəyə çağırdıdır onları, onlar imtina etdilər, ondan sonra deyir, qırdı onları. Qal İbn Həcər fi Fəthil Bəri, İbn Həcər Fəthil Bəri də deyir ki, bu rəvayətin sənədi Həsəndir. Əsli də Buxaridədir müxtəsər olaraq. İbn Teymiyyə Məcmu Fətava 35-ci cild 185-ci səhifədə buyurur ki, Əli radiyallahu rəb deyən barəsində. Və məlğaliyə fəinno haraqahum binnar. Yəni, qulatları Əli radiyallahu deyir, odda yandırdı rafizlərində qulatların. Fəinnəhu xaraca zəti yom min bəbi kində Günlərin birində, yəni Kində qapısından, yəni məscidin Kində qapısından deyir. Kində qapısından çıxır, deyir ki, fəsəcədəhu əqvam görür ki, insanlar buna səcdə edir. Deyir ki, bu nədir? Edirlər, deyirlər ki, əntə huvallah, sənsən Allah deyir. Yəni, qulatlar deyir. Onlar deyir, üç dəfə tövbəyə çağırandan sonra görür ki, bunlar dönmürlər. Fəəmərə fəsəlisə bi əxadid, üçüncü dəfədən sonra əmr edir, yəni quyular qazınır. Fəxuddət və udrimə fihənlər, orada od qalanılır və atır onları ora, oda.
Ve İbn Teymiyyə həmçinin Druzlar barəsində, Druzlar kimdir? Bu da Rafizi qoludur. O da yəni Batiniyalar kimidir. Yəni imanlar, yəni iddialarını gizlədənlərdir, zahirdə iman gətirənlərdir. Deyir ki, Məcmu Fətava 35-ci cild 162-ci səhifədə Kufru həulə mimmə lə yəxtəlif fihil muslimun. Onların küfründə deyir, bir müsəlmandır ixtilaf etməz. Ki, yəni bu kafirdir. Bəl mən şəkkə fi kufrihim huva kafirun misluhum. Əksinədir, onların küfründədir şəkk edən onun mislindədir kafirdir. Ləhum bi mənzilət əhlil kitab vəl müşrikin. Onlar heçdir kitab əhlinin, müşriklərin dərəcəsində də deyirlər. Ondan da aşağıdır. Druzlar yəni. Yəni şək yoxdur ki, bu söhbət, bu sözlər alimlərin dediyi. Yəni sən Druz bilirsən ki, kimdir? Batiniyalar bilirsən, İttihadiyyə, Hululiyyə, İsmailiyyə bilirsən kimlərdir? Bilmirsən. Yəni sən əgər sənə vəsf etsəm onları, onların küfürlərini, onda biləcəksən. Düzdür? Yəni deyəndə ki, müsəlmanlar icma edib onun küfründə, yəni o vəsflərdə icma edib. Aydındır? Yoxsa ki, mən Druz bilmirəmsə kimdirsə, hə? Mənim anlayışım yoxdursa, buna adiyyəti yoxdur. Yəni sənə vəsf etsələr ki, yəni Druzlar kimlərdir, filan keslərdir. Batiniyalar kimlərdir, filan vəsflərə malik olanlardır. Sən o vəsfə əsasən deyəcəksən ki, bunun küfrü kimi küfr yoxdur. Düzdür? Yəni bundan söhbət gedir. Yəni deyəndə ki, alimlər müsəlmanlar deyir, şək etmirlər bunun küfründə. Qəsd odur ki, kimlər ki, o vəsfləri eşidirlər onlardan, onlar şək etmirlər. Aydındır bu. Həmçinin Şeyxülislam Məcmu Fətavada Hululiyyə İttihadiyyə barəsində buyurur, yəni 2-ci cild 368-ci səhifədə Hululiyyə İttihadiyyə kimlərdir? Hülül sözünün mənası yəni Allah hər şeydədir mənasındadır. İttihadiyyə də hər şey Allahdır mənasıdır. Hər şeydədir və hər şeydir. Biri nədir? Hululiyyədir. İkincisi nədir? İttihadiyyədir. Aydındır. Yəni vəhdətül vücud. Əqidəsi. Və əqval həulə şər min əqvali nəsara. Bunların dedikləridir, nəsranilərin dediyindən də daha şərlidir. Və fihə minət tənəqudu min cins mə fi əqvali nəsara. Burada bir ziddiyyat deyir, yəni nəsranilərin ziddiyyatlarından da çoxdur. Və ləhəziyə qulun və bəzən onu görə deyirlər ki, hülüldür, yəni hər şeydədir. Bəzən deyirlər, hər şeydir. Bəzən deyirlər, yeganə bir məxluq var. Yeganə bir şey var, məxluq yoxdur. Fəinə məzhə mutənəqid fi nəfsihi. Bu, yəni, görüş öz-özlüyündə ziddiyyatlı bir görüşdür. Və ləhəzi yüləbbisun alə mən ləm yəfhəmhu və onu görüb başa düşməyənlərə də deyir, nə inirlər? Təlbis edirlər, don geyindirirlər. Fəhəzi kulluhu kufrun bətinən və zahirə. Bütün bunlar hamısı deyir, küfürdür, aşkarına da və batındadır. Bir icmə kulli muslimin, hər müsəlmanın icması ilə. Hər müsəlmanın icması ilə, yəni sıravi bir müsəlmanın da icması ilə bu küfürdür. Aşkarda da batindədir. Və mən şəkkə fi küfri həulə bədə mərifəti qəvlihim və mərifəti dinil İsləm fəhvə kəfirun və kimdir, yəni bunların küfründə şəkk edərsə, bunların sözünü biləndən sonra, İslam dinini biləndən sonra, sən bunların küfründə şəkk edərsənsə, fəhvə kəfirun, o da deyir, onun mislindədir, kafirdir. Kəmən yaşuqu fi kufri yahudu və nəsara və müşrikin. Bənzir kimlərə? Kim ki, nəsrani yahudi müşriklərin, əsli müşriklərin, yəni küfründə deyir, şəkk edənə. Yəni, sən necə onların küfründə şəkk edə bilərsən? Aydındır bu. Bu da Şeyhülislamın sözü. Sonra deyir ki, Qalə Ali Əl-Qari'i fi radd əl-qailin bi vahdətül vücud. Ali Əl-Qari'i Hənəfi, rahiməhullah, vahdətül vücud əqidəsini rədd edərək, olan sözünü rədd edərək deyir. Qad nassal əlləmə İbn-Muqri, İbn-Muqri əlləmə deyir. Nas olaraq gətirmişdi ki, kəmə səbəqə ənnə mən şəkkə fi kufri yahudu və nəsara və taifə İbn Arabi fəhu kəfirun kim yahudi, nəsrani və İbn Arabi tayfasına deyir. Onun küfrünə deyir, şəkk edərsə. Yəni, nəsraninin küfrünə şəkk edib. Yahudinin küfrünə şəkk edib və bunlara kimi qoşur? İslama nisbət olunanları, yəni İbn Arabi və onun tayfası. Sufi də İbn Arabi. Aydındır. Kim şəkk edərsədir bunlarda, fəhvə kəfirun və huvə əmrun zahirun və hukmun bəhirun. O deyir, özü də kafirdir, çünki bunun deyir, məsələsidir, o qədərdir, aşkardır. Və əmmə mən təvəqqəfə fələysə bi məzurun fi əmrihi və kim deyir, təkfirində dayanarsa deyir, üzürlü deyil. Bəl təvəqqufuhu səbəbu kufrihi. Əksinə deyir, onun durmasının özü küfrünə səbəbdir, öz küfrünədir səbəbdir. Fin kuntə müminən, haqqa, muslimən, sidqa, fələ təşukku fi kufri cəmiə İbn Arabi. Əgər sən həqiqətən möminsənsə,
Yəni doğrudan da müsəlmansansa, səndir, yəni İbn Arabin cemaatında deyir, onun küfründə deyir, şək etməməlisən. Onun zəlalətində deyir, təvəqquf eləməməlisən, durmamalısan. Yəni bu da İbn Muqrinin sözü. Sonra deyir ki, وَقَالَ مُحَمَّدْ أَمِنْ أَلْمُحِبِّ أَدَّمَشْكِ Muhammed Amin El-Muhibi El-Demeşki deyir ki, فِي خُلَاسِتَ أَسَرْ فِي أَيَّنِ الْقَرْنِ الْحَادِ الْعَشَرْ kitabında deyir ki, الْقَوْلْ فِيهِمْ مِنْ جِهَةِ الْاَتِقَدْ فَهُمُ النُّسَيْرِيَ وَالْإِسْمَعِيلِ Kimlerden söhbət gedir? Yeni de həmin Nusayriye, İsmailiye, yani Rafizi firqelerinden, Batini firqelerinden Alə həddisi var və cəmiyə zənədiqə və müləhidə. Bütün bunlar hamısı zındıqlardır, dinsizlərdir. Artıq deyir, Qadı Qudat adlanan İbn-i İz və həmçinin Şeyh Burhanuddin İbn-i Abdülhəq hənəfilərdən olan, həmçinin Şeyh Sadruddin İbn-i Zəmləkəni və həmçinin Şeyh Belətinisi və həmçinin Şeyh Cəmələddinə Şirbini Şafilərdən və həmçinin Şeyh Sadruddin İbn Əl-Vakil Malikilərdən və həmçinin Şeyh Təqiyyiddin İbn Teymiyyədə Həmbəllərdən. Yəni bu alimlər hamısı icma olaraq demişdilər öz fətvalarında və qeyri yerlərdə Ənnə kufru həvulə təvaif mimmən ittəfəqə aleyhi əl-muslimun Bu tayfalar, sadaladığımız bu tayfaların küfrü bütün müsəlmanların ittifaqı inandır. Bütün müsəlmanlar bilirlər ki, yəni bidətçisi də, sünnisi də, yəni bunlar nədir? Kafirdir. O, mən şəkkə fi kufrihim fəhvə kafir. Hətta onların küfründə şəkk edən də bilirlər ki, kafirdir. Onların mislindədir. Və ənnəhum əkfər minəl yəhudi və nəsara. Və onlar deyir, yəhudi və nəsranilərdən də daha betər kafirdilər. Aydındır bu. Və bi həzin nüqul və bütün bu nəqillər hansılar ki gətirdik, bunlarla bizə aşkar olur. Həmin o qövmlərin, həmin o sadalanan tayfaların xüsusilə vurğulanaraq təkfir olunması alimlər tərəfindən xüsusilə vurğulanıb. Yəni, hansı ki, qubullər barəsində deyilməmişdi bu cür nə, onlar barəsində, bax, belə xüsusilə təkfir olunması vurğulanmışdı. وَنَّ كُفْرُ الْوَاقِئِينَ ف۪يهَ مِنَ الْمَعْلُمْ مِنَ الدِّينِ بِالدَّرُورَ Onların, deyir, yəni, küfürü dindən zəruri bilinəsidir. Hətta onun təkfiri də belə dindən zəruri bilinəsidir. Və ləm yəxtəlifin müslimun bi cəmi məzəhibihim və firakihim alə kufrihim. Və müsəlmanlar bütün məzhəbləri ilə və firqələri ilə, bidət firqələri ilə içinə daxil olmaqla heç biri ixtilaf etməmişdi onların kafir olmasında. Və lizə nassu aleyhim və o səbəbdən də yəni nass olaraq, hamısı yiqdil olaraq qeyd etmişdilər ki, Necə Yahudi və Nəsranilər kafirdir? Bunlar da onlar mislində kafirdir. Onları təkfir etməyən də o da nədir? Kafirdir və bu da dindən zəruri bilinən təkfir yoludur. Və lə şəkkə fihim mən ləhu ədnə mərifə bilisləm. Və heç bir kəs, İslamı azacıq bilən heç bir kəs bu şeydə deyir, şəkk edə bilməz. Vallahu aləm. Diyanaq burada. Subhanakallah. Mühəndik əşxədən lə iləhlən təstəxfir və qatub